Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Baş prokurorluğun adından saxta hesablar yaradan şəxslərə xəbərdarlıq edilib. Bu barədə qurumun mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, Baş prokurorluğun mətbuat xidməti tərəfindən sosial şəbəkələr və kütləvi informasiya vasitələri üzrə aparılan daimi monitoring nəticəsində Facebook sosial şəbəkəsində qurumun və bəzi tabe rayon və şəhər prokurorluqlarının adından saxta hesabların açılması müəyyən edilib. Qeyd olunub ki, Baş prokurorluğun mavi nişan vasitəsilə təsdiqlənmiş Facebook, Instagram, YouTube və Telegram sosial şəbəkələrindəki rəsmi səhifələrindən başqa hər hansı digər hesabların mövcud deyil. Odur ki, vətəndaşlarımızdan ayıq-sayıq olmaqla yalnız rəsmi sosial media səhifələrimizi izləməyi tövsiyə edirik. Eyni zamanda dövlət qurumlarının adından saxta hesabların yaradılmasının yol verilməzliyi barədə xəbərdarlıq etməklə bu kimi negativ hallara yol vermiş şəxslər barəsində qanunvericilikdə nəzərdə tutulan tədbirlərin görüləcəyi bildirilir deyə məlumatda qeyd olunub. Yunis Səfərov acılıq aksiyasına başlayıb. Gəncənin keçmiş icra başçısı Elmar Vəliyevə qarşı sui-qəsdə ittiham olunan Yunis Səfərov və daha 11 nəfərin cinayət işi üzrə məhkəmə araşdırması apellyasiya instansiyasında davam edir. Müsavata istinadla xəbər verir ki, Bakı Apellyasiya Məhkəməsində hakim Mirzəli Abbasovun sədrliyi ilə keçirilən prosesdə Yunis Səfərovun vəkili vəsadət verərək müvəkkili barəsində verilmiş ittihamların 29.120.1-ci maddəyə tövsif olunmasını istəyib. Səfərov ona və digərlərinə mütəşəkkil dəstə halında birləşmə ittihamı verilməsinə görə bu ayın 23-dən etibarən acılıq aksiyasına başlayıb. Cinayət işi üzrə digər təqsirləndirilən şəxslər və onların vəkilləri də birinci instansiya məhkəməsinin hökmünün ləğv edilməsini və müdafiə etdikləri şəxslərə bəraət verilməsini xahiş ediblər. İttihama görə Yunis Səfərov və daha 11 nəfərə qarşı qəsdən adam öldürməyə cəhd, terror, qanunsuz silah daşıma da daxil olmaqla 30-a yaxın maddə ilə ittiham irəli sürülüb. Təqsirləndirilən şəxslərdən ikisi tutulub. Olarkən polislərə müqavimət göstərildiyi üçün öldürülüb. Onların ailə üzvləri məhkəmədə hüquqi varis qismində iştirak edib. Qeyd edək ki, həbs edilənlərdən yalnız Yunis Səfərov özünü qismən təqsirli bilərək deyir ki, Elmar Vəliyevin Gəncə cəmaatına göstərdiyi pis münasibətə görə onu öldürmək istəyib. Digər şəxslər isə özlərini təqsirli bilmirlər. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmünə əsasən Yunis Səfərov ömürlük azadlıqdan məhrum edilib. Digər təqsirləndirilən şəxslərdən Mahir Əzizov, Rasim Mustafayev və Akif Əliyevə 20, Firudin Zeynalov, Vüqar Məmmədov və Hamlet Abdullayev, Ceyhun Salahova 19, Cəfər Zalov və Ceyhun Qurbanova isə 18 il azadlıqdan məhrum etmə cəzası verilib. Məhkəmədə bu işdə təqsirləndirilən şəxslər arasında 2 nəfər var ki, onlar hüquq mühafizə orqanları əməkdaşları tərəfindən saxlanılarkən öldürülüb. Həmin şəxslər Anar Baxırov və Ağa Sərxanidir. Məhkəmə onlara öldüklərinə görə cəza təyin etməyib. Şagirdlərin sinif otağında tədris prosesində uyğun olmayan davranışının əks olunduğu video görüntü ilə bağlı məktəb rəhbərliyi tərəfindən araşdırma aparılıb. Dərsin təşkilində yol verdiyi nöqsanlara görə fənn müəlliminə töhmət verilib. 165 nömrəli tam orta məktəbdən verilən məlumata görə məktəbin direktor müavinləri ilə bağlı tənbih tədbirləri görülməsi üçün təqdimat verilib. Qeyd olunub ki, hüquq mühafizə orqanlarının əməkdaşları valideyn və şagirdlərin izahatlarını alıb. Üzrxahlıq edən şagirdlər bir daha belə hallara yol verməyəcəklərini bildiriblər. Şagirdlər müvafiq qayda da profilaktik tədbirlər görülməsi üçün qeydiyyata götürülüb. Bakı şəhəri üzrə təhsil idarəsindən isə bildirilib ki, ümumi təhsil müəssisələrində müəllim-şagird münasibətlərinin tənzimlənməsi və uşaqların psixoloji dayanıqlılığının artırılması məqsədi ilə müvafiq tədbirlər həyata keçirilir. Tədris prosesinə uyğun olmayan hallara qarşı qanunvericiliyin tələbləri çərçivəsində müvafiq tədbirlərin görülməsi hər zaman diqqət mərkəzində saxlanılır deyə məlumatda bildirilib.
Azərbaycanda booster doza ilə peyvəndlənənlərə peyvənd sertifikatı müddətsiz veriləcək. Bu, Səhiyyə Nazirliyi, İcbari Tibbi Siğorta üzrə Dövlət Agentliyi və təbibin birgə məlumatında qeyd olunub. Məlumatda bildirilir ki, COVID-19 virusunun yeni və sürətlə yayılan təhlükəli variantlarının yarada biləcəyi ağırlaşma hallarından qorunmağın ən effektiv yolu vaksinasiyadır. Hazırda Azərbaycan Respublikasında COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına uyğun olaraq ölkə üzrə peyvəndlənmə prosesi davam edir. Əhalinin vaksinasiyada aktiv iştirakı nəticəsində Azərbaycanda epidemioloji vəziyyətin sabit qalmasına nail olunub. 25 yanvar 2022-ci ildə olan məlumata əsasən, ölkə üzrə vurulan vaksinlərin ümumi sayı 11.845.510, onlardan 1.895.975-i booster doza vaksinlərinin sayıdır. Booster doza, yəni üçüncü doza, qüvvətləndirici doza deməkdir. Belə ki, COVID-19 xəstəliyinə qarşı 2 doza vaksin vurdurduqdan 5 ay sonra orqanizmlə asılı olaraq bu virusa qarşı müqavimət azala bilər. Orqanizmin koronavirus infeksiyasına qarşı immunitetini yenidən artırmaq üçün booster dozanın vurulması tövsiyə olunur. Məlumat üçün bildirək ki, koronavirusa qarşı Azərbaycanda tətbiq olunan vaksinlərdən hər hansı birinin hər iki dozası vurdurulan şəxslərə peyvənd sertifikatı verilir. Peyvənd sertifikatının etibarlılıq müddəti 6 aydır. Həmin müddət bitdikdən sonra peyvənd istehsalçısının istifadə təlimatında 2 doza vurulması nəzərdə tutulan peyvəndin bir dozasını aldıqda peyvənd sertifikatının qüvvədə olması müddətsiz olaraq uzadılır. Səhiyyə qurumları vətəndaşlarımızı yeni yayılan ştamdan qorumaq üçün ikinci dozadan və yaxud xəstəliyə yoluxub sağaldıqdan 5 ay sonra booster doza ilə peyvəndləməyə çağırır. Bakının Nərmanov rayonunun Təbriz və Koroğlu Rəhimov küçələrinin kəsişməsində nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılıb. Bu barədə Bakı Nəqliyyat Agentliyindən bildirilib. Məlumata görə buna səbəb həmin ərazidə yaşayış binasında baş verən yanğındır. Hadisə ilə əlaqədar olaraq 13 nömrəli müntəzəm marşrut xətti üzrə avtobuslarında hərəkət sxemi müvəqqəti dəyişdirilib. Sərnişin avtobusları ətrafdakı alternativ küçə və prospektlərdən keçməklə hərəkət edib. Türkiyənin İstanbul şəhərinin beynəlxalq havalimanında əlverişsiz hava şəraiti ilə bağlı uçuşlara qoyulmuş qadağanın aradan qaldırılmasına başlanılıb. Təyyarələrin təhlükəsiz şəkildə havaya qalxmasını və enməsini təmin etmək üçün 500 nəfər işçi heyət, 180 qar təmizləyən maşın hazır vəziyyətə gətirilib. Bugün 681 təyyarənin yola salınıb qarşılanması planlaşdırılır. Xatırladaq ki, qarlı hava şəraiti ilə bağlı ləğv edilmiş reyslər arasında Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin Bakı-İstanbul-Bakı reysləri də var. Bununla əlaqədar aviaşirkətlər sərnişinləri otellərə yerləşdirib və bugün mənzil başına çatılacağı gözlənilir. Almanya bugün Ukraynaya silah göndərməyə hazır olmasa belə, hərbi-siyasi dialoqun bərqərar olması üçün Normandiya formatı çərçivəsində çox böyük səy göstərir. Bunu Ukrayna Müdafiə Nazirinin müavini Aleksandr Poluşuk Almanyanın ölkəsinə hərbi sursat satışından imtina etməsinə münasibət bildirərkən deyib. Biz hazırda bir sıra məşvərətlər aparırıq. Ona görə də fikrimcə bu təkamül prosesidir. Almanya Ukraynaya silah və hərbi texnikasardan kömək etmək qərarına gələrsə, biz buna hazır olacaq. Mövcud ehtiyatları bilirik, yeni müqavilələri harda imzalaya biləcəyimizi də bilirik. Söhbət heç də hansısa xeyriyyə tədbiri çəkilində təmənnasız silah verməkdən getmir. Biz müqavilə imzalamasını, lisenziya almasını nəzərdə tutan adi tərəfdaşlıqdan bəhs edirik deyə o bildirib. Müdafiə Nazirinin müavini Ukrayna ordusunun döyüş qabiliyyətinin yüksək səviyyədə olduğunu qeyd edib. Bugün Ukrayna ordusu döyüşə girməyə heç mübaliğəsiz Almanya ordusundan daha çox hazırlıqlıdır. Almanya silahlı qüvvələrinin döyüş vəziyyətinə yaxından bələdəm. Odur ki, Almanya kimi güclü tərəfdaşımızın da müdafiə qabiliyyətini yüksəltməsi üçün bizim də bölüşəcəyimiz məsələlər var, deyə nazir müavini əlavə edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, yanvarın 27-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin arabir yağıntılı olacağı gözlənilir. Axşam bəzi yerlərdə sulu qara keçəcəyi ehtimal var. Şimal-qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 1-3, gündüz 4-6 dərəcə isti. Bakıda gecə 1-3, gündüz 4-6 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunundan 759 mm civə sütununa enəcək. Nisbi rütubət
müsbət 75-85% olacaq. Azərbaycanın rayonlarında havanın arabir yağıntılı olacağı, sulu qar, qar yağacağı gözlənilir. Dağlıq və dağətəy rayonlarda intensiv olacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 4-8 dərəcə, dağlarda gecə 10-15 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə 13-18 dərəcə şaxta, gündüz 2-6 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.